Çox vaxt nərdivanı ya bir streamankanı istəyirəm məsələn bankda. Tutaq ki, banka gedirəm, məsələn də. Ya nəyəsə bir pul ödəməyə ya olur hərdən bir olur məsələn tutaq ki, hansı bir xəstə üçün pul keçirdirik də. Məsələn olur mən qəsdən bunu zarafatçı deyirəm, amma qəsdən deyirəm ki, bəlkə də axırda da mənim mesajım bir çatar da ki, bizim kimində insanlar var və biz gəlirik, məsələn, yaxınlaşırıq, mütəxəssis bir xanım oturur ya bəy oturur, bank işçisi. Mən gəlib yaxınlaşıram, o oturur, bunun prilavkası bu boydadır, mən boyda. Bu mənim bəlkə... belə deyək, başımın ancaq ucunu belə deyək, görür, ha, görür. Belə bax, ha. Və belə eləyir. Kimdir növbədə? Növbədə kimdir? Deyirəm ki, xanım, növbədə mənəm də. Bu da kağızım. Və əyləki kompleks yoxdur, təşəm kompleks yoxdur. Belə eləyir, mən başa düşürəm, bu səs haradan çıxır, yandakına deyir. Bu səs haradan çıxır, xanım, mən deyim də qurubda camatın şüşəsini sındırmayacaq. Orada da ki, belə balaca bir, belə deyək də, o danışmaq üçün bir yerdir. Mən də bilmirəm, indi olur, əlimi salın. Yoxsa atlanım yerimdə ki, bu mənim gözlərimi belə görsün eləsin. Deyirəm ki, xanım, növbədə mənəm, mən də gəlmişəm də. Hə, buyurun, mən də onda artıq o belənkinin duranda ayağa ki, mənlə rahat danışsın. Onda mən deyirəm ki, deyirəm, mən artıq da piləkən istədim. Xahiş eləyəm ki, sizin əməkdaşlar mənə piləkəndən ya taburetkadan zaddan gətirsinlər ki, mən durumum ayaq. Yəni... Nəzərə almalı, əslində də oradan nəzərə almalı. Biz əslində bir statistika ilə bizim kimin adamlar Azərbaycanda 153-156 nəfərik. 153-156 nəfərik, bəli.